Gündəmin növbəti buraxılışından xoş gördük hər birinizi. Bu saatda da olan müzakirə istiqamətimiz Texnofestlə yenə bağlı olacaq. Lakin bu dəfə Prezident İlham Əliyev və Rəcəb Tayyib Ərdoğanın dünən Texnofestdəki çıxışı ilə bağlı söhbətimizi davam etdirəcəyik. Hər iki dövlət başçısı iki ölkənin münasibətləri ilə bağlı vacib məqamlara toxundu. Studiyamızın qonağı ilə məsələni müzakirə edəcəyik. Elə dünəndən də bəzi məqamları da çıxışlardan da sizə təqdim eləyəcəyik. Əvvəlcə qonağımızla söhbətə başlayaq. Bugünkü qonağımız Aydın Hüseynov, Milli Məclisin üzvüdür. Xoş gördük Aydın bəy sizi. Xoş günlərdən Aydın. Çox sağ olun. Aydın bəy, artıq Türkiyə-Azərbaycan münasibətləri 30 illiyini yaşayır və 30 il müddətində uzun həm də belə deyək, müvəffəqiyyətli bir yol keçib. Həm Prezident İlham Əliyev, həm də həmkarı Rəcəb Tayyib Ərdoğan bu barədə dünən danışdı. İstərdim bu haqqda biz də söhbətimizi başlayaq. 30 illik münasibətlər hal-hazırda hansı səviyyədədir və hansı yollardan keçib bu səviyyəyə qədər gələ bilmişik? Siz çox düzgün qeyd etdiniz. Türkiyə ilə Azərbaycan bu 30 il ərzində çox möhtəşəm, çox belə deyək ki, bütün bu geosiyasi proseslərdən müvəffəqiyyətlə çıxaraq, ən nəhayət dünənki görüş iki xalq arasında, bir millət iki dövlət arasında, yəni xalq deyəndə ki, bir xalqı nəzərdə tuturam, bir milləti nəzərdə tuturam, iki dövlət arasındakı bu münasibətlərin, bu qardaşlığın, bu birliyin ən yüksək bir təzahür forması oldu. Və artıq 30 il ərzində əldə etdiyimiz nailiyyətlər, qələbələr, zəfər qələbəmiz, iqtisadi nailiyyətlərimiz, siyasi nailiyyətlərimiz, siyasi gücümüz, iqtisadi gücümüz, regional gücümüz, gücümüzün artıq bir birliyinə, bir sözün əsl mənasında ən yüksək səviyyədə bir belə deyək ki, sonrakı bir mərhələyə keçid üçün bir dönəm oldu. Artıq bu hər iki ölkə prezidentinin çıxışından sonra biz gördük ki, bugün Türkiyə ilə Azərbaycan arasındakı bu münasibətlərdən doğacaq yeni bir mərhələ var, yeni qlobal bir yanaşma var, yeni bir böyük perspektivli və strateji məsələlər var. O məsələlərin kökündə də əlbəttə dostluq, qardaşlıq, eyni zamanda bugün dünyada gedən bu proseslərin fövqündə bu iki dövlətin bir yerdə olmağı, bu bir millətin bir yerdə olmağı dünyaya əmnamanlıq gətirir, dünyaya sülh gətirir, dünyaya yeni-yeni iqtisadi layihələr bəxş edir və eyni zamanda dünya elminə, dünyanın inkişaf mərhələsinin bugün, deyək ki, bu mərhələ 4-cü sənaye inqilabı kimi səciyyələndirir. Bax, bu 4-cü sənaye inqilabına, texnologiya əsrinə, kosmik əsr üçün, kosmik dövr üçün yeni bir mərhələ ortaya qoyur. Və ən başlıca, və burada nəzəri cəlb edən, diqqəti cəlb edən, ən böyük, deyək ki, gənclərə ünvanlanan hər iki dövlət başçısının, hər iki qardaşın, hər iki dostun, hər iki siyasi liderin gənclərə çox böyük tövbə verəcək, tövsiyə verəcək, istiqamət verəcək bir çıxışları oldu. Burada əsasən orada gənclər iştirak edirdi və bu festivalın təşkilatçıları da gənclərdir və bu festivalda deməli nümayiş etdirilən böyük texnoloji nailiyyətlər də gənclərin sayəsində əldə olunmuşdu və burada artıq və ya ki, gənclik üçün yeni bir istiqamət, yeni bir mərhələ, yeni bir və ya ki, nailiyyətlərin əldə olunması və Türk birliyinin daha da möhtəşəm olması üçün, bir daha qeyd edirəm, yeni bir strategiya müəyyənləşdi. Elə Prezident İlham Əliyev də çıxışında iki ölkənin münasibətlərinə daha çox toxundu çıxış zamanı dünən. Çıxışdan bir hissəni təqdim eləyək, sonra studiyaya qayıdıb söhbətimizi davam etdirəcəyik. Azərbaycan və Türkiyə istənilən qarşıda duran vəzifəni icra etməyə hazırdır, buna qadirdir. Xalqlarımız fədakarcasına öz milli qürurunu müdafiə etmək üçün, təmin etmək üçün hər zaman hər bir addıma hazırdır. Ölkələrimizi müstəqillik yolu ilə irəli aparırıq. Mən dəfələrlə demişəm ki, Türkiyənin gücü, artan gücü bizi gücləndirir və biz bir-birimizə güc qataraq böyük dünya çapında bir güc mərkəzinə çevrildik.
Bəli, çıxışında Rəcəb Tayyib Erdoğan da bir ifadə işlətdi. İstəyərdim bu məsələ ətrafında danışaq. Bildirdi ki, bizim Türkiyə ilə Azərbaycan arasında əməkdaşlığımız strateji xarakter daşıyırdı əvvəl. Şuşa bəyannaməsi ilə isə artıq müttəfiqlik səviyyəsinə qədər yüksəldi. Bu istiqamətdə fikirlər bizə öyrənir. Bəli, qeyd etdiyiniz kimi, yəni bu dövr ərzində Azərbaycanla Türkiyə bütün siyasi platformalarda bir-birini biz dəstəklədiyini gördük. Bu siyasi platformalarda dəstəkləməklə yanaşı, Azərbaycanla Türkiyənin birgə fəaliyyəti nəticəsində çox böyük regional layihələr və dünya iqtisadiyyatına tövbə verən layihələr, dünya iqtisadiyyatının mahiyyətini yeni bir istiqamətə yönəldən, eləcə də dünyanın iqtisadi coğrafiyasına yeni bir çalar gətirən layihələr ortaya qoydu. Bakı-Tiblisi-Ceyhan, Bakı-Ərzurum, Bakı-Tiblisi-Kars və ən nəhayət, TANAP layihəsi, TAP layihəsi. Bu layihələr, adı çəkilən layihələr, təkcə regional layihələr olmadı. Bu layihələr dünya iqtisadiyyatına, region iqtisadiyyatına böyük bir tövbə verəcək səviyyəsində oldu və bunu da təsdiqlədi. Digər bizim yəni, enerji layihələrimiz qeyd etdiyimiz kimi. Digər tərəfdən bizim böyük logistik nəqliyyat layihələrimiz. Bakı-Tiblisi-Qars dəmir yolu və indi isə yeni bir mərhələ. Yəni, daha da mən deyərim ki, möhtəşəm bir məsələ öz həllini tapdı. Zəngəzur dəhlizinin açılması və bunun artıq reallığa çevrilməsi. Zəngəzur dəhlizi bizim üçün nədir? Ən birinci növbədə, əgər biz belə deyək ki, onu sıralasaq, birinci növbədə Zəngəzur dəhlizi uzun illərdə, 30 ildən çoxdur ki, biz Naxçıvana quru yolla birbaşa gedə bilmirik. Naxçıvan, demək olar ki, ölkənin əsas hissəsi ilə blokada şəraitindədir. Yəni, nə mənadır? Çünki biz ora birbaşa gedə bilmirik. İndi biz Naxçıvana dəmir yolundan gedəcək, avtomobil yolundan gedəcək, yəni bu quru yolumuz var. Bu, birinci sıralamadadır. İkinci bir tərəfdən, bu, regional bir layihədir. Biz Türkiyə ilə birbaşa əlaqə saxlaya biləcək. Türk qardaşlarımızla sonraki inkişaf mərhələmizdə iqtisadiyyatımızın artırılması üçün, mədəniyyətimizin daha da bir-birinə qovuşması üçün, xalqlarımızın daha da millətimizin daha böyük nailiyyətlər əldə olunması üçün, turizm imkanlarının genişləndirilməsi üçün Türkiyə ilə bizim çox böyük intensiv quru yolla əlaqəmiz olacaq. Və biz qeyd etdik. Naxçıvanla, Türkiyə ilə əlaqəmiz, digər tərəfdən bu, böyük regional bir layihədir. Region iqtisadiyyatına, region dövlətlərinə böyük tövbə verəcək və eləcə də altılı platforması məhz Zəngəzur dəhlizi üzərində bir formalaşan layihədir. Və dünya iqtisadiyyatına, Avropadan uzaq şərqə, uzaq şərqdən Avropaya, şimaldan cənuba, cənubdan şimala daşınan güclərin, Azərbaycan vasitəsilə və Türkiyə ilə Azərbaycanın səyləri nəticəsində reallaşan bu layihələr dünya iqtisadiyyatına öz tövbəsini verəcək. İqtisadi tövbə ilə yanaşı regiona daimi sülh gətirəcək, əmnamanlıq gətirəcək və burada bir humanitar dəstəyin təminatçısı olacaq, sülhün təminatçısı olacaq və turizmin inkişafı üçün çox böyük dəstək verəcək. Yəni, bax, bu ifadələri biz hansı, yəni siz çox doğru bir fikir söylədiniz. Türkiyə ilə Azərbaycanın birliyi, qardaşlığı nə verir? İqtisadi layihələrlə danışdıq. O birisi tərəfdən biz bilirik ki, 30 il ərzində regionda çox böyük təhdidlər var idi. Azərbaycanın 20% torpağını işğal edən erməni qəsbkarları oranı böyük bir, deyək ki, bir terror mənbəyinə çevirmişdi. Bir müharibə, daimi müharibə təhdidləri var idi. Digər tərəfdən nəzarətsiz bir ərazi olduğu üçün narko biznes üçün bir tranzit qaçaqmalçılarının tranzit xəttinə çevrilmişdi. Bunların qarşısı alındı. Və ən başlıca isə biz deyək ki, Şuşa bəyannaməsinin qəbul olunması artıq Azərbaycanla Türkiyə arasındakı müttəfiqlik. Bu, bizim, deməli, hər hansı Azərbaycana və yaxud da Türkiyə qarşı hər hansı bir təhdid olarsa, birgə şəkildə, deməli, bir-birinə, deyək ki, müttəfiqlik çərçivəsində bir-birinin bütövlükdə maraqlarını qorumaq, bir-birinə dəstək olmaq. Və digər tərəfdən isə artıq bu Şuşa bəyannaməsinin qəbul olunması dediyimiz üçün Azərbaycanla Türkiyənin münasibətlərində yeni bir mərhələnin başlanğıcı oldu və artıq bu öz bəhrəsini verməkdədir.
Çıxışlarda bu məqamda diqqəti cəlb edir. Bildirilir ki, bütün məqamlarda, yəni müharibənin getdiyi dövrdə və müharibədən sonraki dövrdə Türkiyə Azərbaycan daim dəstəyi olub və bunun sayəsində Azərbaycan tarixi ədaləti bərpa edə bilib, Türkiyənin mənəvi dəstəyini biz müharibə dövründə gördük və müharibədən sonraki dövrdə məhz investorların cəlbində də ən çox türkiyəli investorları biz Qarabağ bölgəsində görürük. Bu istiqamətdə də fikirlərimizi öyrənək. Məmuniyyətlə, böyük zəfər qələbəsindən sonra və bizim 44 günlük müharibənin elə ilk günlərindən Türkiyə Azərbaycanın yanında olduğunu bəyan etdi. Bu, belə deyək ki, bütün dünyaya bəyan etdi. Türkiyə Respublikasının prezidenti cənab Rəcəb Tayyip Erdoğan öz siyasi mövqeyini, öz qəti mövqeyini ortaya qoydu ki, Türkiyə Azərbaycanla birgədir. Və bu, bizdən ötəri çox böyük həm siyasi, həm bir mənəvi dəstək oldu. O siyasi, o mənəvi dəstək bizim qələbəmizin əldə olunması üçün önəmli bir dəstək idi. Və bir məsələni elə istərdim ki, sizlə bölüşək. Əsasən, ümumiyyətlə belə bir yanaşma var. Əgər müharibədə qalib gəlinirsə, o istəyə, arzuya çatılırsa, deməli, müəyyən dərəcədə bir dağın zirvəsinə qalxdıqdan sonra orada biraz dincəlmək istəyirsən. Ancaq Azərbaycan nə etdi? Azərbaycan dövləti nə etdi? Azərbaycan Respublikasının prezidenti nə etdi? 44 günlük müharibənin sabahsı gündən etibarən orada çox böyük işlərin həyata keçirilməsi üçün konkret dövlət proqramları qəbul olundu. O dövlət proqramları ki, bütövlükdə həm dünyada gedən proseslər, həm iqtisadi proseslər, eyni zamanda regionun iqtisadiyyatı, eyni zamanda o bölgənin, işğaldan azad olunmuş bölgənin iqtisadiyyatının dirçəldirilməsi üçün bütün dövlət proqramları, ayrı-ayrı dövlət qurumlarının, strukturlarının orada yaradılması, ərazilərin minalardan təmizlənməsi, yolların çəkilməsi, zəfər yolunun çəkilməsi, aeroport, infrastrukturlar, enerji təminatı ilə bağlı çox böyük işlərin həyata keçirilməsi. Və siz fikir verirsiniz, nə qədər sürətli bir işlər həyata keçirildi. İndi biz müəyyən dövr keçdikdən sonra bunları bir iqtisadçı olaraq, deyək ki, bir tarixçi olaraq bu prosesləri təhlil edəndə biz görəcəyik ki, doğrudan da analoğu olmayan, bənzəri olmayan çox böyük işlər həyata keçirildi. Diplomatik səylər bir tərəfdən, siyasi gedişlər bir tərəfdən, iqtisadi layihələr bir tərəfdən çox surətlə və biz bu proseslər ərəfəsində biz ölkə prezidentinin, əgər hər birimizə bir sual verirsək ki, ölkə prezidenti və ölkənin birinci vitse prezidenti Mehriban xanım Əliyeva Qarabağa, Şuşaya neçə dəfə getdi? Sayını artıq etdirmişik. O işğaldan azad olan torpaqlarımızda hər gün oldular. Və ilkin olaraq ora gedəndə birbaşa ki, Mehriban xanım canlı oradan paylaşmalar aparırdı. Hər birimizdə nə qədər böyük qürur, maraq doğururdu. Və eyni zamanda orada Şuşada bəyannamanın qəbul olunması, festivalların keçirilməsi, Dünya Azərbaycanlıların qurultayının, 5-ci qurultayının orada keçirilməsi, aparıcı ölkələrin diplomatlarının, səfirliklərinin oran nümayəndələrinin getməsi, ayrı-ayrı parlament rəhbərlərinin həmin işğaldan azad olunmuş bizim ərazilərimizə getməsi, bütün bunların hər birini biz təhlil edərkən görürük ki, nə qədər böyük işlər həyata keçirilib və ən başlıca məqsəd nədən ibarətdir? Soydaşlarımızın öz ata-baba yurtlarına köçməsi. 30 il ərzində orada o torpaqlara həsrət qalan, o yurt həsrətinə yaşayan bizim soydaşlarımızın ora köçməsi böyük bir köçün artıq əsası qoyuldu. Artıq hər birimizdə böyük bir əminlik var ki, 2 il hələ tamam deyil, bu il ərzində, bu müddət ərzində artıq bu işlər öz həllini tapıbdır. Yenə deyək ki, bütün bu proseslər digər tərəfdən, deyək ki, Ermənistanda bu proseslərin qarşısını almağa cəhdlər, o birisi tərəfdən Ermənistanı dəstəkləyən qüvvələr, bu proseslərə mani olmaq istəyən qüvvələr və nəhayət Minsk qrupu çərçivəsində hər hansı bir, deyək ki, siyasi danışıqlar predmetinə çevirmək cəhdləri, bütün bu fikir verirsiniz, bunların hamısı alt üst oldu və Azərbaycanın təhlif etdiyi 5 şərt Ermənistan tərəfindən necə ki, məğlubiyyətini qəbul etdi və bu 5 şərti də o sözsüz qəbul etdi. Və Brüssel görüşlərində artıq Zəngəzur dəhlizinin açılması, digər ərazilərin delimitasiya prosesinə başlanması ilə bağlı konkret işçi qrupunun yaradılması üçün razılığa gəlindi. Bütün bunların hamısı
çok büyük nehenk işlerdir. Çok büyük işlerdir ki, ben hesap edirəm ki, bu, biz yine təhlil etdikdə onu görürük ki, bu proseslerin her birinde Türkiye bizim yanımızda olduğu kimi, bayağı adını çektiğimiz o quruculuq işlerinde de bizim yanımızdadır. Bərpa işlerinde de bizim yanımızdadır. Orada böyük layihələrin həyata keçirilməsində, deyək ki, aeroport, hava limanlarının tikilməsində, zəfər yolunun çəkilməsində, indi dəmir yolu, avtomobil yolları çəkiləcək. Bu avtomobil yollarının çəkilişində, eləcə də Şuşanın tarixi abidələrinin bərpa olunmasında, bizim orada bütün viran olmuş, dağıdılmış o deyək ki, ərazilərimizdə bərpa işlərinin, minadın təmizlənmə işlərinin işlərində həmişə Türkiyə bizim yanımızda olub, ona da həm öz qardaşlığını göstərdi, necə ki 44 günlük müharibədə göstərdi, bərpa işlərində də göstərir və orada Türk şirkətlərinin iştirak etməsi, yenidən bizim yanımızda olması, bu da bizdən ötəri deyək ki, bir qürur verici bir amildir ki, biz həmişə bir yerdəyik. Eyni zamanda orada iştirak etməyə də mənəvi haqqı var idi. Ben böyle düşünürüm. Bəli, Aydın Bey, dünənki çıxışda Recep Tayyip Erdoğan da iki ölkənin əməkdaşlığından danışıb. İstəyirəm, həmin çıxışı da dinləyək, ondan sonra studiyaya qayıdaq. Enerjidən kültürə, savunmadan ticari, ekonomik ve beşeri münasebetlere uzanan geniş bir yelpazede güçlü işbirlikleri kurduk. Burada Selçuk kardeşime, abisine, Bayraktar ailesine, özellikle bu Akıncı zirve noktasında olan bir SİHA ve İstanbul'dan buraya non-stop uçmak suretiyle o da bir rekora imza attı. Türkiye liderinin çıxış zamanı bir ifadəsi var idi Aydın Bey. Bildirirdi ki, bölgədə sülhün təmin olunması üçün Azərbaycanla koordinasiyalı iş görməliyik. Yalnız bununla bölgədə sülhə nail ola bilərik. Bu istiqamətdə danışaq. İki əlbəttə. Ölkənin münasibətləri bölgədəki sülhə, təhlükəsizlik şəraitinə necə təsir göstərir? Biz bölgədə sülhə və torpaqlarımızın işğaldan azad olmasına nəyin hesabına nail oldu? Birinci növbədə Azərbaycan öz haqlı mübarizəsini aparırdı. İkinci növbədə Azərbaycan dövləti, onun prezidenti daimi beynəlxalq hüquqa hörmətlə yanaşırdı. Beynəlxalq hüquq çərçivəsində Azərbaycan öz suveren hüquqlarını qoruyurdu. Və ən nəhayət ordumuzun gücü sayəsində, ordumuzun deməli, çox müasir bir deyək ki, texnologiya, hərbi texnologiya, həm bir peşəgərcəsinə nail olması, eyni zamanda o hərbi texnologiyada elde olunması nəticəsində biz bu qələbəni elde etdik. Və PUA'ların Qarabağda, Qarabağ döyüşlərində bu torpaqlarımızın işğaldan azad olmasında iştirak etməsi dünyanın artıq hərb tarixinə yeni bir səlnamə yazdı. Və bunların indi bunların üstünlüyü nədən ibarətdir? Üstünlüyü ondan ibarətdir. Yəni bax, bütün digər deyək ki, üstünlüklərini kənara qoysaq, bunlar insan istisine demek olar ki orada çok az yedir. Ne mənada? Yalnız hərbi obyektləri vurur. Çok dəqiqliklə hərbi obyektləri vurur. Çok müasir silahlardır. Ve elbette bölgede sülhün təmin olunması için biz gördük ki, bu 30 il ərzindeki proseslerde biz gördük ki, ordu güclü olmalıdır. Azərbaycan dövləti öz ordusuna necə ki arxalanır, bundan sonra da arxalanıb Türkiyə ilə birgə və bu deyək ki ordumuzun daha da güclü olması üçün, yeni-yeni texnologiyaların orduda da tətbiq olunması üçün bax birgə səylər mütləq lazımdır. Və görüşdə indi ola bilsin ki sizin başqa fikirləriniz də olacaq. Mən onu da özümə borc bildim ki deyim. Və görüşdə Səlcuq bayraqlarının iştirak etməsi. Və Şuşaya gedib Şuşada Şuşanı öz bir doğma vətəni bilməsi, eyni zamanda dünya şöhrətli alim Əziz bəyin orada olması və Şuşada olarkən nə qədər böyük bir qürur hissi keçirib və deməsi ki, mən öz doğma torpağımda oldum, öz doğma yurdumda oldum. Və fikir verirsinizmi? Deməli, artıq hər bir türk Şuşanı özünün doğma torpağı sanır, özünün doğma yurdu sanır. Və bunun, bu da o demək ki, artıq bizim bu birliyimiz sadəcə olaraq, belə deyək ki, bir ümumi emosional hisslər yox, bu konkret
her bir, yani Azerbaycan'ın ve Türkiye'nin bütövlükdə her bir karış torpağını özününkü kadar aziz bilmesi ve özününkü kadar da korumağa qadir olması ve her birine her hansı bir tehdit olarsa her biri bak, öz vətəni kimi, öz torpağı kimi, öz yurdu kimi korumağa hazırdır. Bunu da korumağın, bunu da sülhün, əmnamanlığın daim olması ordunun gücün, ordunun gücünə söykənir. Bu ordunun gücünə söykənir ki, artıq klassik baxımda olan ordu yanaşması deyil, müasir, hansı ki onun bir deyək ki, nümunəsini bir indiyə qədər olmayan formada yeni bir deyək ki, yanaşma ilə ki, Azərbaycan ordusu hərb tarixinə bir səlnamə yazdı. Bax, həmin tərzdə ordu daha da inkişaf etməlidir. Bu ordunun inkişafı bizim qardaşlığımızdan keçir, bizim birliyimizdən keçir. Eyni zamanda bax, indiki müasir gənclərin çox müasir tərzdə orada da hər iki ölkə prezidentinin tövsiyələri oldu. Biz sözümüz, söhbətimizin əvvəlində dedik. Deməli, gənclər oxumalıdır, gənclər çalışmalıdır, gənclər yorulmamalıdır, gənclər bax, bu yeni texnologiyaların daha da inkişaf etdirilməsi üçün bütün səy və bacarıqlarını ortaya qoymalıdır. Bunun nümunəsi olan gənc Səlcuq Bayraktar özü yaşlı gənc, o bir gənc olarak özü bir gənclər üçün nümunədir. Və onun ətrafında biz nə qədər gəncləri gördük. Onun ətrafında mən festivalda iştirak etdim və orada nə qədər gənclər Səlcuq bəylə görüşür, şəkil çəkdirir, ondan tövsiyələr alır və eyni zamanda bu deməli festivalın təşkilatçıları deməli heyətində bizim Azərbaycandan olan gənclərimiz var. Orada mükafatlandırılan gənclərimiz var. Bu bizdə çox qürur hissi doğurur. Bizdə çox sevinç və bundan sonraki inan bu sahədəki münasibətlərə də təsir göstərəcək. Əlbəttə, əlbəttə bu münasibətlərə çox bir təsir, çox böyük təsir göstərəcək. Bayaq elə siz də qeyd etdiniz. Artıq Azərbaycan və Türkiyənin münasibətlərində çox böyük bir möhkəm bir birlik, möhkəm bir-birinə olan o münasibətin daha da deyək ki, çox bir, böyle bir möhkəmliyi var. Bundan sonra isə məqsəd, amal daha da inkişaf etmək, daha da müasirləşmək, daha da bir olmaq. Bax, bu bizim ölkələrimiz qarşısında duran ən başlıca məqsəddir, ən başlıca istəkdir. Təşəkkür edirəm Aydın bəy. Studiyamıza qonaq gəlib suallarımızı cavablandırdığınız üçün qeyd edək ki, studiyamızın qonağı Aydın Hüseynov Milli Məclisin üzvü idi və biz dünən Prezident İlham Əliyev və həmkarı Rəcəb Tayyib Ərdoğanın Texnofestdəki çıxışı ilə bağlı məsələləri söhbət etdik, şərh etdik. Qonağımızla birlikdə izlədiyiniz üçün minnətdaram. Salamat qalın.